Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ana və qızlarının meyitlərini parçalayan qatil qəssablardan bu sualı soruşulmuş, ötən gün bir evdən 4 nəfərin meyitinin tapılması barədə məlumat vermişdik. Haberlərlə istinadla bildirir ki, ötən gün İzmirdə baş verən dəhşətli cinayətlə bağlı yeni məlumat əldə olunub. Türkmenistan əsilli qadını və iki qızını öldürüb, meyitlərini parçalayan qatilin məhlədəki qəssablarla söhbət etdiyi üzə çıxıb. Məlum olub ki, o qəssablardan ədondurucu tipli soyuducunu hardan almaq olar, sualını soruşub. Qeyd edək ki, öldürülən şəxslərin adları Gülkəmar Hanimova, qızları Leyla Geldiyazova, Latin Geldiyazova və Ruslan Kerimovdur.